Salonews.com saytı xəbər verir ki, dünyada yeni növ koronavirus pandemiyasından ölənlərin sayı 14748 nəfərdir. İtaliya yoluxma sayına görə ikinci yerdə olsa da, ölənlərin sayına görə Çini keçib. Məlumatlara görə koronavirusun yeni növü səbəbindən ən çox itki verən ölkə 5766 nəfərin öldüyü İtaliyadır. İtaliyadan sonra ikinci ən yüksək ölüm COVID-19-un ilk yayıldığı və cəmi 3270 nəfərin öldüyü Çindir. Ən çox ölüm hallarının yeni tip koronavirus epidemiyası səbəbiylə qeydə alındığı dördüncü ölkə isə İspaniyadır ki, burada da 1772 adam ölüb. COVID-19 hadisəsindən ən çox ölüm halına sahib olan 4-cü ölkədə isə İran yer alır və ölkədə 1685 nəfər həyatını itirib.